Sosial şəbəkələrdə son zamanlar adı daha çox müxtəlif qalmaqallarda hallanan Kərəm Həsənovun yaxın qohumlarının da adına rast gəlirik. YouTube portalı üzərindən fəaliyyət göstərən Xəbər Kanalı adlı səhifədə Kərəm Həsənov və onun qohumları haqqında iddialı məlumat paylaşılıb. Söz gedən məlumatı ölkənin bir çox aparıcı saytları da paylaşaraq Cəlilabadda baş verənlərə diqqət çəkiblər. Belə ki, kanalda verilən məlumatda iddia olunur ki, Kərəm Həsənovun adı böyük miqdarda rüşvət hadisələrindən tutmuş, Lotu Quli kimi tanınan Nadir Səlifovun qətlinə qədər qaranlıq hadisələrdə hallanıb. Amma oliqarxın qohumları da ondan geri qalmır. Belə ki, iddialara görə Cəlilabadda kim hansı vəzifəni istəyirsə, onun işini Kərəm Həsənovun dayısı, Cəlilabad rayon kənd təsərrüfatı idarəsinin rəisi Rahib Kərimov həll edir. Məlumatlarda Səidə Şükürovanın şəhər 7 saylı orta məktəbə də direktor təyin olunması üçün Rahib müəllimin 30 min manat alması vurğulanır. Sosial paylaşımda Rahib Kərimovun Cəlilabad rayon kənd təsərrüfatı idarəsinin rəisi kimi qeyri-qanuni torpaq əməliyyatları haqqında da maraqlı informasiya səsləndirilib. Cəlilabadla bağlı daha bir olay isə bu günlərdə rayon sakinlərinin gündəmini zəbt edən kazino əməliyyatı olub. İddia olunur ki, rayonda Okean restoranında reyd edən polis qeyri-qanuni və gizli fəaliyyət göstərən kazino aşkar edib. Qeyd etmək yerinə düşər ki, qanunsuz olaraq fəaliyyət göstərən Okean restoranının sahibi Xanaliyev Fuad Firidun oğludur və verilən məlumata görə bu şəxs də Kərəm Həsənovun yaxın qohumudur. İddialara görə qumarxanaya himayədarlıq edənlər isə hazırda həbsdə olan Cəlilabad rayon icra hakimiyyətinin sabiq başçısı Namiq Zeynalov və Kərəm Həsənovun dayısı Rahib Kərimovdur. Ümumiyyətlə isə bu zonadakı əksər kriminal və qaranlıq olaylarda məhz oliqarxın qohumlarının adları hallanır. İstər əmisi oğlanlarının, istərsə də dayısının adı. Yüksək vəzifə sahiblərinin və qohumlarının adlarının belə qaranlıq hadisələrdə hallanması və ya iddia olunması heç də xoşa gələn hal deyil. İnanırıq ki, adı çəkilən şəxslər yayılan iddialarla bağlı öz mövqelərini bildirərək məsələyə aydınlıq gətirəcəklər.